Azərbaycan Pediatrlar Assosiasiyasının Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyinə həsr olunmuş 41-ci milli qurultayına yekun vurulub. Tədbirdə Beynəlxalq Pediatriya Assosiasiyası, Rusiya Pediatrlar İttifaqı, Təbib, Azərbaycan Tibb Universiteti, İctimai Səhiyyə və İslahatlar Mərkəzi, digər səhiyyə təşkilatları və dövlət qurumlarından rəhbər şəxslər, deputatlar, Azərbaycan, Türkiyə, Rusiya, eləcə də Avropa və Asiya ölkələrindən tanınmış səhiyyə işçiləri, elm xadimləri iştirak ediblər. Qurultay çərçivəsində konqreslərdə iştirak etmək üçün 350-yə yaxın pediatr qeydiyyatdan keçib. Çıxışlarda beynəlxalq və yerli mütəxəssislər tərəfindən pediatriyaya dair müxtəlif mövzularda geniş təqdimatlar baş tutub. Həmçinin pediatriyanın ən aktual problemlərinə dair aparıcı milli və xarici ekspertlərin məruzələri dinlənilib, müzakirələr aparılıb. Həm içəri, həm içindəki materialların zənginliyi ilə birlikdə, həm də xaricdən qardaş Türkiyədən gəlmiş professorlarla, yerli Azərbaycan həkimlərinin və elm xadimlərinin birlikdə müzakirəsi ilə çox əlamətdar bir hadisədir. Və bu bir məna olaraq səhiyyə siyasətimizin bugün gündən günə inkişaf edən səhiyyə islahatlarının düşünürəm ki, özünə böyük bir töhfədir. Bu il bilirsiniz ki, Heydər Əliyev ili elan edilibdir və bizim ulu öndərimiz, ümummilli liderimiz birbaşa bizim assosiasiya ilə bağlantısı var. Bu 1993-cü ildə deməli Heydər Əliyev assosiasiyanın işini o qədər yüksəyə qaldırdı. Bütün dünyada bizi tanıdılar. International Pediatric Association, yəni bu beynəlxalq pediatriya assosiasiyasının biz 95-ci ildən üzvüyük. Demək olar ki, 32 ildir Azərbaycan belə bir möhtəbər təşkilatın üzvüdür. Onu da bildirək ki, tədbirdə qardaş ölkələrdən olan nüfuzlu tibb mütəxəssisləri iştirak edib. Qeyd edək ki, iyunun 22-si-25-də keçirilən qurultayın panellərində qeyd olunan ölkələrdə ümumilikdə 65-dən çox məruzəçi öz elmi işlərini təqdim ediblər.